Xatirə xanım. Eşidirəm. Nə ana götürdü, nə həyat yoldaşı danışmaq istəmədi. Neyə? Mən necə sizi populyar edim? Gərək bir xeyir dua olmalıdır evdən. Aha, anam həmişə razıdır mənim oxumağıma və sevinir ki, bu yaşa qədər, yəni belə deyək, tərpəniş olmadı sizdən. Birdən-birə niyə istədiniz ki, Zaur Kamal sizi populyar edəsə və özü də kimlə? Könül Kərimova ilə. Əl çatmaz bir xanım ifaçı. Könül xanım, qismət getdi evlərində, Bakıda, yox, Sumqayıtda yaşayır. Həmin o sujeti təqdim edək, heç nə deməyək, orada hər şey verək, baxaq, hazırdırsa. Mən özüm Tovuz rayonunun Bayramlı kəndində doğmuşam. Uşaqlıqdan, rəssamlıqdan məşğulam. Həmişə Tovuz rayonunda pionerlər evində sərgilərim açılardı. Bir çox mükafatlar almışam, qəzetə veriblər. Gəncə sanayi pedagoji texnikumunu qutardım, rəsm xətt müəllimliyini. 3 il müəllim işlədim. 3 il müəllim işləyəndən sonra həvəsim olmadığına görə mən işdən çıxdım. Çünki həvəsim incəsənətə idi. Ailə həyatı qurdum. Ondan sonra da hardasa bir 10-15 il mən heç bir yerdə işləmədim. Sonra qızım burada məktəbə girdi. Mən də bunun yanında qalası oldum, qız uşağı da tək buraxmadım. İş elə gətirdi ki, mən şadlıq evlərindən birinə getdim. Mənim səsimə baxsınlar. Yeni getmişdim, 1-2 gün idi elə oradaydım, mən işləyirdim. Bir də nəsə təsadüfən bu xanəndələr, musiqiçilər məşq edirdilər. Məşq edəndə mən Könül xanım mahnısını bu oğlan ifa edirdi. Mən də dedim ki, necə gözəl oxuyaram Firuzə xanım mən bu mahnı. Dedi qız ki, çox qəşəng oxursan. Hərəsi bir yanda çəkdilər məni. Bir də aradan xeyli keçdi, bir ay keçdi, nə keçdi. Bir də bacım atdı ki, telefonda qız səni TikTokda paylaşıblar. Xalqıma təşəkkür edirəm, hər kəsə minnətdaram, Allah razı olsun hamıdan. Yəni, bu mənə elə bir uğur gətirdi. Könül Kərimovanın, Könül xanımın səsi o qədər xoşuma gəlir. Bir başqa bir səsi var. Könül xanımın özünü görmək istəyirdim ki, Könül xanımı musiqlərindən oxuyum, onunla bir görüşüm. Mən Könül xanımı görəndə dedim ki, Könül xanım görəm, mən yuxumu görürəm, sizdən mən rastlaşdım.